Bunlar hər kəs, adlarını bilmirəm, hər kəsə öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Biz də sağ ol deyirik. Bütün şəhidlərimizin anası olan Səməyə ananın qarşısında baş əyirik. Əllərinizi öpürəm ona. Çox sağ olun. Allah razı olsun. Allah sizdən də razı olsun. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Sağ olun, minnətdaram. Çox sağ olun. Çox sağ olun. Allah sizlərdən də razı olsun. Mən bütün şəhidlərin qarşısında bir generalın anası olaraq, bir şəhid anası olaraq bütün şəhidlərimizin qarşısında baş əyirəm. Onlara öz minnətdarlığımı bildirirəm. Bu Azərbaycanın belə gözəl guşələrin, torpaqların bizlərə bunlar bəxş edib. Bu şəhidlər bizə bəxş edib, bu qazilər bizə bəxş edib. Biz qazilərimizə borçluyuq, şəhidlərimizə borçluyuq, şəhid anılarımıza borçluyuq. Çox sağ olsunlar burada, hər bir kəsə öz təşəkkürümü bildirirəm. Əmək Qustav, Polat Həşimov bu rayonları həqiqətən üzə qarşı demirəm bu rayonları çox sevir.